Sən dostam necə sünür? Mən hamını düşükürkəm, sən buxarıncıq. Ona görə bu mənim biraz xətrimədir. Ona görə mən bugün idmana başlayacağım və idmanda bütün hər şey sizinlə çəkib paylaş. Necə gəyirəm, idmana nə aparam, nə inirəm, bütün paltallarımı orada kirib. Rezival qalacaq. Hamısını çəkib sizə göstərəcəm. İdmanda su mütləqdə, ona görə idmana gedəndə su götürəmsin. Və adımın baş hərfini elədim ki, uğur gətirsin mənə. İndi baxın, nə inirəm. Və idmana getmək üçün anam mənə tərmiz ol. Anam məndən çox sevinir mənə idmana getməyim. Bir dənə üstünə yaşlı qapağı var böyle. Burada açırsan böyle, boşmur. Mənə dedi ki, şişə aparma, şişə sına. Ona görə mən bunu götürürəm, bura tökəcəm. Bunu, bunu. Bir dənə də bunu. Tökək. Mən bunu süzüm, sizə indi göstərəcəm, sonra ne inirəm. Çox oldu belə, ona görə bunların hamısı qaldı, gəlin dəfəki idmanım. Bir dənə sumka, dizlərən, daraq, şalvar, məski, qətvə, futbolka. Sumkanın içində tumuş zatı var, burası onları göstərən əyibdir. Anam deyir ki, əgər sənə soğuq olsa gözünü çıxartacaq. Ona görə çalışacaq, sonra soğuq olmaz. Getdi. Fisio, aydın hazırdır, gedə bilərik. Go, go, go to the gym. Hello, English teacher. Sam, gəldim buradaymış. Mənim şkafımın arası 7-dir. Bu mənimdir. Dostum, mən ölürəm. Ay, idmana başlam, sənə. Sənə də evdən xəbərin yoxdur. Hə? Necədir, xoşu gəlir, qız zad var? Yox, ancaq oğlanlar gəlir. Var da, hə? Ooo, bir atolu da apardı, bir kağız görür, nə var, nə yoxdur. Yiyib içməyə gəyirəm, popo bəyə. O, əziyyət çəkməyə gəyirəm, oğlu, sən bir xəbərin yoxdur heç. Bu, əziyyət çəkirsən, sən niyə gəyirsən? Yaxşı soğudur. Amma ki, dəni eləyim də, araqlamalıyam da, axırə bə. Yoxsa da bundan da kök olaram. Ya, sən kim deyir, ə, kök? Sən belə qaçansan, belə şirinsən bu. Mən bəyəm dedim ki, mən şirin döyürəm, qaçan döyürəm. Mən deyirəm kökə.